Prezident İlham Əliyevin ölkəyə rəhbərliyinin ən parlaq nəticəsi ondan ibarətdir ki, bu gün Azərbaycan sözün əsl mənasında tam müstəqil siyasət yürüdən və qalib ölkədir. Bu gün müstəqil Azərbaycan dövlətinin dünyada öz sözünü deyən siyasi dəst xətti, dövlətçilik siması, milli inkişaf modeli, iqtisadi və hərbi qüdrəti var. Ölkəmizin bütün regionlarının tarazlı inkişafını prioritet istiqamət kimi müəyyənləşdirən Prezident İlham Əliyev, Naxçıvan Muxtar Respublikasının da davamlı inkişafına diqqət və qayğısını əsirgəmir. Ölkə başçısının Muxtar Respublikaya hər səfəri, imzaladığı mühüm dövlət sənədləri, qəbul etdiyi dövlət proqramları, verdiyi tapşırıqların icrası Muxtar Respublikanı sosial-iqtisadi inkişaf cəhətdən ölkəmizin lider bölgəsinə çevirib. Müstəqillik illərində Muxtar Respublikada ərzaq və enerji təhlükəsizliyi tam təmin olunub, 200-ə yaxın təhsil, 400-ə yaxın mədəniyyət, 200-dən artıq səhiyyə, 300-ə yaxın hərbi obyekt istifadəyə verilib, 100 minə yaxın yeni iş yeri açılıb, əhali gəlirləri 67, sənaye məhsulu 114, kənd təsərrüfatının ümumi məhsulu 14 dəfə artıb. Prezident İlham Əliyevin Naxçıvan Muxtar Respublikasına 15-ci səfəri mühüm tərəfləri ilə xüsusilə seçildi. Hər şeydən öncə dəmir yumruq əməliyyatı ilə xalqımızı böyük qələbəyə sevindirən Ali Baş Komandanımızın məhz 10 may tarixində, Ulundərimizin doğum günündə Naxçıvana səfər etməsi özünün də qeyd etdiyi kimi rəmzi məna daşıdı. Tarixi zəfərdən sonra bu atamın birinci doğum günüdür. Ona görə mən hesab etdim ki, ənəvi olaraq onun məzarını ziyarət edəndən sonra onun vətəninə gəlim, Naxçıvana gəlim. Hesab edirəm ki, bu səfərin çox böyük rəmzi mənası var. Mən qeyd etdiyim kimi 15-ci dəfədir ki, Naxçıvana gəlirəm, amma ilk dəfə mayın 10-da Naxçıvandayam və bu doğum günündə mütləq burada olmalıydım. Hər birimizin prezidentinin Muxtar Respublikaya hər səfərindəki ənəniyyə sadiq qalaraq bu dəfə də bir sıra strateji və sosial-iqtisadi cəhətdən mühüm əhəmiyyət kəsb edən obyektlərin açılış mərasimlərində iştirak etməsi diyarımızın yüksək dövlət qayğısı ilə əhatə olunmasına ən real nümunədir. Dövlət başçımızın sonuncu səfəri Naxçıvan Beynəlxalq Hava Limanının yeni uçuş yenməz olağının, əlahiddə ümum qoşun ordunun hərbi aerodromunun, Naxçıvan Qarnizonu Mərkəzi Hospitalının, Naxçıvanda süni maylanma mərkəzinin istifadəyə verilməsi, Ordubad rayon mərkəzi və ətraf kəndlər içməli su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsinin və Culfa-Ordubad magistral avtomobil yolunun açılışı ilə yadda qalmaqla Muxtar Respublika tarixinə əlamətlər hadisə kimi yazıldı. Ali Baş Komandan Prezident İlham Əliyevin rəhbərliyi ilə atılan mühüm addımlar nəticəsində əlverişli strateji coğrafi mövqeyə malik Muxtar Respublikanın müdafiə potensialı və döyüş qabiliyyəti yüksək həddə çatdırılıb. Bu gün Naxçıvan ən müasir ordu arsenalına və peşəkar hərbi kontingentə malikdir. Qarabağda qazandığımız böyük qələbə və Zəngəzur dəhlizinin açılması ilə əldə olunacaq mühüm coğrafi strateji nəticə Muxtar Respublikamızın müdafiə və döyüş qabiliyyətini daha da möhkəmləndirməyi ön plana çəkib. Mayın 10-da istifadəyə verilən obyektlərin ikisinin məhz hərbi strateji xarakter daşıması bir daha onu göstərir ki, ölkə başçısının praqmatik siyasətində Naxçıvanın etibarlı təhlükəsizliyi xüsusi yer tutur. Ümumiyyətcə deyə bilərəm ki, Naxçıvanın müdafiə potensialının möhkəmlənməsinə həmişə böyük diqqət göstərilib. Təsadüfi deyil ki, mənim göstərişimlə Naxçıvanda ümum qoşun əlahiddə ordu yaradılmışdır və ordu ən müasir silah və texnika ilə təchiz edilmişdir. Və bugün Naxçıvan ordusunda olan hərbi texnika, deyə bilərim ki, bəzi qabaqcıl ölkələrdə olan texnikadan bəlkə də üstündür, çünki ən müasir, ən son texnologiya, əsaslanmış texnika Naxçıvana gətirilir və deyə bilərəm ki, bütövlükdə Azərbaycan ordusuna xaricdən gətirilmiş texnikaların böyük əksəriyyətinin nümunələri Naxçıvan Muxtar Respublikasında mövcuddur. Əlahiddə ümum qoşun ordunun döyüş qabiliyyəti yerindədir deyən Prezident İlham Əliyev 3 il əvvəl keçirilmiş uğurlu günlük əməliyyatını buna bariz nümunə kimi göstərdi. Bir şəhid belə vermədən uğurla tamamlanan günlük əməliyyatı 2-ci Qarabağ müharibəsində qazandığımız böyük qələbənin təməl daşı oldu. Məhz bunun sayəsində ordumuz düşmənin mühüm strateji hərəkət istiqamətlərinə nəzarətə imkan verən strateji yüksəklikləri ələ keçirdi. Biz çox önəmli strateji yüksəklikləri Ermənistan ordusundan təmizlədik, o yüksəkləri əldə etdik. Bu yüksəkliklər imkan verdi ki, strateji kommunikasiyalara biz artıq tam nəzarət edirik və Ermənistandan Dağlı Qarabağa gedən yola da nəzarət edirik və 2-ci Qarabağ müharibəsində
bu yola nəzarət imkanlarımız bizə bir çox informasiyanın əldə edilməsində köməklik göstərdi. Və əlbəttə ki, qarşı tərəf bilir ki, istənilən vaxtda bu kommunikasiyalar, bizim nəzarətimizdə olan kommunikasiyalar kəsilə bilər. Və əlbəttə ki, öz addımlarını buna uyğun aparmalıdır. Ali Baş Komandanımızın da vurğuladığı kimi, günlük əməliyyatı Naxçıvan ordusunun, Azərbaycan ordusunun potensialını göstərdi. Döyüş meydanında tarix yazan Naxçıvan hərbçiləri Qarabağ zəfərində xüsusi rol oynadılar. İkinci Qarabağ müharibəsində Naxçıvan ordusunun hərbçiləri fəal iştirak etmişdilər. Həm xüsusi təyinatlar, həm digər birləşmələrin hərbçiləri və şəhidlər vermişlər, böyük fədakarlıq göstərmişlər və bilirsiniz ki, Naxçıvandan Bakıya xüsusi qruplar gətirilmişdi. Eyni zamanda onu da mən bildirməliyəm, yəni bildirə bilərəm artıq ki, eyni zamanda Naxçıvan ordusunda olan silahların, sursatların bir hissəsi də Bakıya gətirilmişdir və cəbhə bölgəsinə göndərilmişdir. İndi biz həmən o silah sursatların ehtiyatlarını təmin edirik, ancaq bu da olub. Ona görə Naxçıvan Muxtar Respublikasının həm Respublikanın hüdudlarının müdafiə edilməsində və ümumiyyətcə ölkəmizin ordu potensialının güclənməsində çox böyük rolu var. Və hər zaman Naxçıvan lazımı dərəcədə müdafiə olunacaq. Bəli, 100 illərdir sərhədlərini təhdid altında saxlayan düşmənlə üz-üzə mətanətlə dayanan Naxçıvanın müdafiəsi bundan sonra da etibarlı əllərdədir. Prezident İlham Əliyevin rəhbərliyi, diqqət və qayğısı ilə son illər Naxçıvanda bütün hərbi hissələr yenidən qurulub və yeni hərbi infrastruktur yaradılıb. Naxçıvan Qarnizonu Mərkəzi Hospitalının və hərbi aerodromun açılışı da bu tədbirlərin məntiqi davamıdır. Çarpayı sayına görə Muxtar diyarımızın ən böyük tibb müəssisəsi olan hərbi hospital həm də ən müasir tibbi texnoloji təchizatı ilə diqqəti cəlb edir. Uzun illərdir blokada şəraitində inkişafa imza atan Naxçıvan Muxtar Respublikasının tərəqqisi yaxın gələcəkdə daha sürətli hal alacaq və diyarımız mühüm tranzit koridoruna çevriləcək. Prezident İlham Əliyevin uğurlu diplomatik siyasəti və hərbi strateji səriştəsi xalqımızın 30 illik Qarabağ həsrətinə son qoymaqla həm də Naxçıvanın ölkəmizin əsas ərazisi ilə kommunikasiyalarını bərpa edəcək. Muxtar Respublikamız yaxın gələcəkdə Azərbaycanın qərbə açılan qapısı kimi ölkəmizin nəqliyyat, ticarət, turizm və digər sahələrdə əlaqələrinə mühüm töhfə verəcək. Dövlət başçımız Ordubadda dəmir yolu stansiyası ilə tanışlığı zamanı bu sahədə görülən və görüləcək geniş miqyaslı işlərin mesajını verdi və bütün bunları daha bir tarixi zəfərimiz kimi qiymətləndirdi. Mən təsadüfən Ordubad dəmir yolu stansiyası ilə tanışlığa gəlməmişəm, çünki bunun da çox böyük mənası var, rəmzi mənası var. Bu yaxınlarda buradan hardasa 50-60 kilometr uzaqlıqda yerləşən Mincivan qəsəbəsinin dağılmış ermənilər tərəfindən dağıdılmış dəmir yolu stansiyasında baxış keçirdim. Orada dəmir yolu mövcud deyil. Mənfur düşmən bütün deməli dəmir yolun infrastrukturunu dağıdıbdır, talan edibdir. Və orada bir mərkəz olacaq, burada bir mərkəz olacaq və Zəngilanı Naxçıvanla ayıran cəmi 40 kilometrlik Zəngəzur dəhlizidir, hansı ki açılmalıdır və açılacaqdır. Əminliklə deyə bilərəm ki, dəmir yolu dəhlizi açılacaqdır. Heç kimdə bu haqda şübhə olmasın və Şərqi Zəngəzur bölgəsində yerləşən Zəngilanı bizim qədim torpağımız olan Qərbi Zəngəzurla və ondan sonra Ordubad vasitəsilə, Naxçıvanla və Türkiyə ilə birləşdirmək bizim növbəti tarixi nailiyyətimiz olacaqdır və əminəm ki, bu olacaqdır, məndə heç bir şübhə yoxdur. Bir sözlə, konseptual əsasları ümummilli lider Heydər Əliyev tərəfindən müəyyənləşdirilən və Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev tərəfindən bu gün uğurla davam etdirilən inkişaf xətti Naxçıvan Muxtar Respublikasının timsalında da əyani şəkildə özünü göstərir. Heydər Əliyev quruculuq xəttinin Muxtar Respublikada uğurla həyata keçirilməsi nəticəsində Naxçıvan bu gün öz inkişafının yeni mərhələsini yaşayır. Naxçıvanla sonuncu tanışlığı zamanı bu inkişafı bütün istiqamətləri üzrə təhlil edən prezident İlham Əliyev Muxtar Respublikamızı ölkə regionları sırasında rekordsmen olaraq dəyərləndirdi. Naxçıvan sürətli inkişaf edir, bütün istiqamətlər üzrə işlər müsbət istiqamətdə gedir. Bugün bir neçə infrastruktur
layihəsinin açılışında iştirak eləmişəm. O cümlədən Ordubad şəhərində içməli su və kanalizasiya layihəsinin istifadə verilməsini qeyd eləmişik. Yollarla bağlı, elektrik təchizatı ilə bağlı, qazlaşma ilə bağlı bütün istiqamətlər üzrə Muxtar Respublikada işlər məni çox sevindirir. Təkcə onu demək kifayətdir ki, qazlaşmanın səviyyəsi artıq 100% çatıb. Elektrik enerjisi ilə təchizat 100% çatıb və Naxçıvanda çox böyük enerji potensialı yaranıb. Və vaxtı ilə Naxçıvanda işıq yox idi, enerji yox idi. Azərbaycandan gələn xətlər də Ermənistan tərəfindən kəsilmişdi. İndi isə Naxçıvan özünü tam elektrik enerjisi ilə təmin edir və bərpa olunan mənbələr hesabına. Bu da çox önəmlidir, çünki bu Naxçıvanın gözəl təbiətinə və ekoloji vəziyyətinə bir töhfə kimi qəbul edilməlidir. Sənaye potensialı inkişaf edir, artır. Naxçıvan Muxtar Respublikası son 20 il ərzində iqtisadi artımın templərinə görə rekordsmen bölgədir. Ümumi daxili məhsul 10 dəfədən çox artıbdır. Kənd təsərrüfatı ilə bağlı görülmüş işlər nəticəsini verməkdədir. Bir sözlə, Respublika hər tərəfli inkişaf edir və bugün Naxçıvan ölkəmizin ən inkişaf etmiş bölgələrindən biridir. Əminəm ki, bu liderliyi bundan sonra da Naxçıvan saxlayacaqdır. Bugün Naxçıvan tarixinin ən şanlı və əlamətdar dövrünü yaşayır. Dövlət başçımızın sözləri ilə tamamlasaq, Naxçıvanın inkişafı, çiçəklənməsi artıq reallıqdır. Bu reallığı biz özümüz yaratmışıq. Bugün Ulu Öndərin xatirəsində göstərilən ən böyük diqqət məhz özünü bax bu inkişafda təcəssüm etdirir.